Ona görə qardaşlar, yəni insanlar qardaşlar, bir şey bilin ki, sənin zahirini görür. Heç kim sənin daxilini görə bilmir. Məsəl üçün, görürsən kimsə ağlayır. O sənin zahirini görür. Sən Allah qorxusundan ağlayırsan. Baxır ki, məsəl üçün, Quran oxudun, ağladın. Aa, deyə, subhanallah. İnsana bax, ixlas əhlidir. Və təqvalıdır. Yəni, biz görürük zahiri. Nə bilirik içəridə, nə görə ağlayır? Elədir, qardaşlar. Ona görə, yəni insan fikirləşsə ki, mənə baxan, qırağdan insanlar mənim zahirimi görür. Abi, daxilim bərbaddır. Bərbaddırsa, qorxmalısan Allahdan. Mən gəlib sənin yanında qalmıram ki, təklikdə. Kim qalır səndən? Allah. Yəni, təklikdə onunla Allah qalır. Yəni, sən zahirini düzəldir, insan zahirini düzəldir. Lakin baxır ki, batini bərbaddır insanın. Ona görə insan Allahla rabitəsini möhkəm eləməlidir. Allahla ünsiyyətini, Allahla müamiləsini rabitə deyəndə insanın ağlına sirri gəlməlidir. Sir, xəlvəti, zahiri yox. Bəzən insanlar var, akil insanlar. Onlar nə edirlər? Onlar baxıb... Bax, misal üçün, misal deyim, aydın olsun sizə hətta. Evdə uşağın xəstələnir. Və ruqya eləmək istəyirsən. Ruqya, əlif qoyub oxumaq istəyirsən. Şəri müalicə. Və ruqya şəfa verən Allahdır. Sən oxuyursan səbəb kimi Allahın ayələridir. İnsan əlini qoyub oxumur. Niyə? Deyir ki, subhanallah, mən bu saat pis vəziyyətdəyim Allahım. Bərbadam, halım. Allahla rabitəm pisdir. Nə halımla əlimi qoyub oxuyuram ki? Allah hansı halıma, hansı vəziyyətimə, yəni qəlbi əməllərimə görə səbəb edəcək mənim oxumağımı ki, şəfa versin. Oxumur. Deyir, gözləyir ki, düzəltsin özünü. Və görürsə, bir gün, iki gün, üç gün düzəldir özünü, yığır, oxuyur. Və ya o, yəni ruqiyə olmasın, olsun, dua eləmək. O qədər qardaşlar var ki, vallahi deyirəm qardaşlar, dua eləmir ki, hələm hazır deyiləm deyir. Yəni, o hala çatmamışam ki, mən istəyim Allah. Yəni, insan bir növ aqildir, bir növ aqildir ki, mən dua eləməyə fərqi, mənası yoxdur. Çünki mən Allahla aram bərbaddır bursa. Onun yerə insan öz Allahla arasını düzəltməlidir. Qoy insanlar nə deyir, desin sənə. İnsan da bilir özü, sən bilirsən, mən bilirəm ki, biz Allahla bu saat haradayıq. Və elə bir məqamda olarsan ki, subhanallah, yəni salihlərin məqamı olurdu. Elə bir məqamda olurdu ki, ağzından çıxan dua qəbul olur. Ağzından çıxan dua qəbuldur. Necə? Baxsan zahirə, miskin, yox heç nəyi, fəqir, hal, yəni zahir, dünya malından yox heç nəyi. Lakin Allahla elə məqamdadır ki, ağzından çıxan dua qəbul olur. Onlar bizdən, yəni bizdən qabaqçı sələflərin halı elə idi. Yəni onlar öylə idilər. Allahın dostları idi, yer üzünə fırlanırdı. Baxmayaraq ki, yox idi heç nələri. Yəni ağzından çıxan duanın qəbul olmasını istəyirsənsə, nə eləməlisən? İşləməlisən üzərində. Necə işləməlisən? Aşkarda yox. Yəni aşkarda özünü göstərməklə yox, xəlvətini müalicə eləməlisən. Çünki Allah Taala sənin baxır xəlvətinə.